Salam, hər vaxtınız xeyir. Xəbər portalı kanalına abunə olun və bildiriş zəngrovunu açın ki, ən son xəbərləri izləyə biləsiniz. Xəbərə keçməzdən qabaq videonu bəyənin və zəhmət olmasa videonu izləyərək yorumlarda fikirlərinizi bildirməyi unutmayın. Cana prezidentin islahatlar proqramının bir hissəsi də məşğulluq xidmətlərinin genişləndirilməsi, şəffaflığın və korrupsiyanın qarşısının alınması olub. Hazırda da bu istiqamətdə işlər görülür. O xəbər verir ki, bunu Milli Məclisin İqtisadi siyasət, sənaye və sahibkarlıq komitəsinin bu gün keçirilən iclasında gələcəyin dövlət və icmal büdcələrinin müzakirəsi zamanı Əmək və əhali sosial müdafiəsi naziri Səhil Babayev deyib. Onun sözlərinə görə, cari ildə karantin tətbiq edilən ərazilərdə işin bu şəxslərə 190 manat məbləğində ödənişlər edilib. Yaxın güllərdə də təkrar 600 min insana 190 manat məbləğində ödənişlər olunacaq. Xankənddə hava limanının açılışı dekabrın 25-nə planlaşdırılır. Hava limanının ətrafı minyalardan təmizlənib, texniki baxımdan iş rejiminə hazırdır. Publika.az xəbər verir ki, bu barədə Sputnik və Erməniya məlumat yayıb. Hava limanının fəaliyyəti necə tənzimlənəcək? Birinci, Qarabağın hava məkanı Azərbaycana məxsusdur. Burada istənilən uçuş yalnız rəsmi Bakının icazəsi ilə mümkün olacaq. İkinci, Xankənddə hava limanı Azərbaycanın hava limanı olaraq beynəlxalq mütəviyəsə təşkilatının yenilənmiş reystrinə sal Beynəlxalq Müqaviəsiz Təşkilatı işğal və azad edilmiş ərazilərdə yerləşən hava limanlarının kodunun Azərbaycanə məxsus olduğunu təsdiqləyir. 3-cü, Xankəndi hava limanı beynəlxalq status almayıb, amma Beynəlxalq Müqaviəsiz Təşkilatının Azərbaycanə məxsus olduğunu tanıyır və orada Azərbaycanın icazəsi olmadan uçuş həyata keçirilməməlidir. Bunun baş verməsi isə artıq Azərbaycanın daxili təhlükəsizlik məsələsidir. tox dil, mədəniyyət və tarixdən gələn qardaşlığa söykənən bir millət, iki dövlət ruhu ilə müəyyən oluna münasibətlərimiz hər sahədə bir çox ölkələrə nümunə olacaq səviyyədədir. Qarşılıqlı yüksək səviyyəli səfərlər münasibətlərimizin arxasında duran ən əhəmiyyətli qüvvədir. Anadolu agentliyinin verdiyi məlumata görə, bunu Türkiyə Böyük Millət Məclisində Millətçi Xalq Partiyasının İğdır millət vəkili Yaşar Karadağ Türkiyə ilə Azərbaycan arasındakı əlaqələrdən danışarkən bildirib. Qaradağ Türkiyə Respublikası olaraq hər zaman da Azərbaycanın yanında olduqlarını və bunun sonra da belə olacağını deyib. Azərbaycan ordusu torpaqlarını işğaldan azad etmək üçün 44 günlü ikinci Qarabağ müharibəsində böyük bir qəhrəmanlıq nümunəsi sərgilədi. İşğal olunmuş əraziləri xilas etdi və dünyanın loqiyəd qaldığı zülmü sona çatdırdı, deyə millet vəkili bildirib. Cümhuriyyət Xalq Partisinin İzmirdən millet vəkili Mahir Polad isə 2020-ci ilin fevralın 25-də professional ticarət sözçüsünün protokollarının imzalandığını xatırladıb və bu zaman ərzində görülən işarədən danışıb. Müzakirələrdən sonra Türkiyə və Azərbaycan arasında professional ticarət sazişinin təsdiqlənməsinin uyğun görülməsi və sazişin əlavələrində dəyişikliklərin Türkiyə prezidenti tərəfindən birbaşa təsdiqlənməsinə dair səlahiyyət verilməsi ilə əlaqədar qanun layihəsi Böyük Millət Məclisində qəbul edildi. Təklif qəbul edildikdən sonra Türkiyə Böyük Millət Məclisinin iclası yekunlaşdı. Professional rejim nədir? Professional rejim malların hərəkətində tariflərin azaldılması və ya ləğvi, qeyri-tarif maneələrinin ləğvi yolu ilə Razılığa gələn tərəfdən bu saziş çərçivəsində verilmiş hər hansı gücəş və ya üstünlükdür. Sazişin məqsədi mallar üzrə tariflərin azaldılması və ya ləğv olunması, para tariflərin və qeyri tarif maneələrinin ləğv olunması, iqtisadi əlaqələrin harmonik inkişafı vasitəsilə ticarətin gəriləşdirilməsi və təşviq edilməsindən ibarətdir. Eyni zamanda ədalətli rəqabət üçün əlverişli şərtlərin yaradılması, ticarətin davamlı artımı üçün proqnozlaşdırıla bilən və təhrikəsiz mühitin yaradılması da büroya daxildir. Saaziş müddətsiz olaraq bağlanıb və tərəflərdən birinin diplomatik kanallar vasitəsilə onu ləğv etmək barədə niyyətini bildirənədək etibarlıdır. Keçə vaxtdır bayram günlərində küçəyə çıxmaq qadağasının tətbiq ediləcəyi ilə bağlı narahatlıqlar var. Koronavirus təhlükəsindən dolayı şəhərdə sıxlığın yaranmaması səbəbiylə belə bir qərarın qəbul ediləcəyi gözlənilir. Maraqlıdır, genil tətil üçün nəzərdə tutulan 5 günlük tətil günlərində belə bir qadağa tətbiq edilə bilərmi? Məsələ ilə bağlı Səfər Azad danışan Nazirlər Kabinetinin mətbuat katibi İbrahim Məmmədov belə bir məhdudiyyətin olmadığını bildirib. Bayram günlərində küçəyə çıxma qadağası ilə bağlı hər hansı qadağa yoxdur. Biz nazirlər kabinetin qərarlarını təqdim edirik. Orada isə belə bir məhdudiyyət nəzərdə tutulmuyor. Bu barədə məlumatım yoxdur. Qafan magistral yolunu qoruyan Rusiya sərhəd xidmətinin əsgərləri Erməni sürücülərə onlarla əlaqə yaratmaq üçün telefon nömrələri paylayır. Yeni Avaz.com xəbər verir ki, bu barədə məlumatı Gorus Qafan magistral yolunda hərəkət edən sürücülərdən biri sosial şəbəkədə paylaşıb. Bildirdir ki, Rusiya hərbiçiləri Erməni sürücülərdən Gorus Qafan magistral yolunun Azərbaycan nəzarətində olan 4 kilometrlik hissəsində sürətlə hərəkət etmələrini, heç yerdə dayanmamalarını, əgər Azərbaycan əskərləri onları saxlamaq istəsə, verilən telefon nömrələri bizdən getmələrini tələb ediblər. Məlumat üçün bildirək ki, Ermənistanın Gorus və Qafan şəhərlərini birləşdirən magistral yolun 4 kilometrlik hissəsi Azərbaycanın Qubadlı rayonunun ərazisində keçir. Hazırda həmin yol Azərbaycan əskirlərinin nəzarətində olsa da, yol ilə hərəkət edən erməni sürücülərinin təhlükəsizliyini Rusiya sərhəd xidmətinin əskirləri təmin edir. Azərbaycan hökuməti Türkiyədən 4 milyon ədəd koronavirus vaksini almağa qərarı alıb. Reportun hökumətdəki mənbələrə istinadla verdiyi xəbərə görə vaksin Türkiyənin Keymen İlaç şirkətindən alınacaq. Qarşılığında isə şirkətə 80 milyon manat civarında vəsait ödəniləcək. Hökumətin qərarına görə vəsaitin bir hissəsi koronavirusla mübarizəyə dəstək fondu, digər hissəsi isə Maliyyə Nazirliyi tərəfindən qarşılanacaq və ilkin mərhələdə Keymen İlaç şirkətində ümumi məbləğin 50% ödəniləcək. Azərbaycanda əhalinin sosial müdafiəsinin gücləndirilməsi hər zaman dövlət siyasətinin əsas prioritetlərindən biri olub. Oxurmi4.com xəbər verir ki, bunu Milli Məclisin İqtisadi siyasət, sənaye və sosial təminat komitəsinin iclasında Əmək və əhalinin sosial müdafiəsi naziri Səhil Babayev deyib. Səhil Babayev bildirib ki, növbəti ildə əmək pensiyalarının orta məbləği 338 manat, yaşa görə pensiyaların məbləği isə 370 manat təşkil edəcək. Nazir qeyd edib ki, bu rəqəmlər bu ilin göstəricilərinin 13% çoxdur. Azərbaycan Respublikasının Müdafiə Nazirliyi səfərbərlik üzrə hərbi xidmətə çağırılmış vətəndaşların tərhis edilməsi ilə bağlı məlumat yayyıb. Axarəs xəbər verir ki, bu barədə Nazirliyin Facebook hesabında məlumat yayılıb. Səfərbərlik üzrə hərbi xidmətə çağırılmış bəzi şəxslər, xüsusilə də ailəli vətəndaşlarımız sosial şəbəkələr vasitəsilə nə zaman ehtiyata buraxılaraq evlərinə geri dönəcəkləri ilə bağlı narahatlıq ifadə edirlər. Bu tərəfimizdən anlayışla qəbul olunur. Bildiririk ki, Müdafiə Nazirliyi tərəfindən onların ehtiyata buraxılması ilə bu qədər sənədlər hazırlanıb və müvafiq qaydada aidiyyəti qurumlara göndərilib. Yaxın vaxtlarda bu kateqoriyadan olan şəxslərin mərhələli şəkildə tərhis edilməsi gözlənilir. 230 il dağlıq Qarabağın göz yumulan işğalının sona çatmasına öz töhfəsini verib. Yeni Sabah axbarı verir ki, bunu Türkiyə prezidenti Rəcəp Tayip Ərdoğan ölkə parlamentində çıxışı zamanı deyib. O bildirib ki, Türkiyə Şərq Aralıq regionundan Liviyaya, Suriyadan Dağlıq Qarabağdakı olan reyonda son dərəcə çətin məsələlərla üzləşib, amma terrorla mübarizə aparmağa onu əzməyə davam edəcək. NATO-da da, da terrorçularla üz-üzə mübarizə aparan tək ölkə Türkiyədir. Liviyada qanuni hökumətə dəstək verərək demokratiyanı xilas cətin türk olub. Somalinin yenidən sabitliyə nail olmasına imkan yaratmışıq. Qarabağda 30 il göz yumulan işğal və soyuğun rejiminin sona çatmasına da töhfəmizi vermişik. İnterfax Ukrayna agentliyi dünya siyasiçilərinin reytinqini açıqlayıb. Axber 24.com xəbər verir ki, 2020 qalıb və məğlub olanlar adlı material politoloq və beynəlxalq əlaqələr üzrə mütəxəssis Anton Ravenski tərəfindən tərtib edilib. İlin qalıbları kateqoriyasında Azərbaycan prezidenti İlham Əliyev də var. Agentlik qeyd edir ki, Dağlıq Qarabağdakı uğurlu hərbi əməliyyatlar Azərbaycan prezidentinin daxili arenada böyük bir qələbəsi olub. İlin ilk 10 qalibinə Rəcəp Tayyib Ərdoğan, Narendra Modi, Xi Sin King. Kamala Harris, Victor Orbán, Sadr Japarov, Ingrid Schmolite, Maia Sandu və Luis Arce daxil edilib. İlin məğlubu nominasiyasına Ermənistan baş naziri Nikol Paşinyan rəhbərlik edir. Materialda qeyd edilib ki, Ermənistanın Azərbaycanla hərbi münaqişədə məğlubiyyəti rəsmi irvanı ciddi daxili siyasət böhranına sürükleyib. Nəticədə Nikol Paşinyanın hakimiyyətdən uzaqlaşdırılması prinsipal deyil, zaman məsələsidir. Gələcəkdə Paşinyan hakimiyyəti itirdikdən sonra cinayət təqibindən qaça- əsil mühacirətə getmə məcburiyyətində qalacaq